Salam əziz tələbələr. Sınav 18-in izahının ikinci hissəsinin izahı ilə davam edirik izahlarımıza. 26-cı suala qədər izah etmişdik. 26-dan etibarən olan sualların izahını da burada görmüş olacaqsınız. 26-cı sualda yazıb ki, 40 nəfərlik bir turist qrupunda turistlərin bir qismi yalnız alman dilini, bir qismi yalnız ingilisini, qalanları isə hər iki dil bilir. Deməli, mənim 2 dənə çevrəm var bu şəkildə. Bu olsun yalnız alman dilini bilənlər, ümumiyyətlə alman dili bilənlər. Buradakı olsun İngilis dili bilənlər. Baxın, bu isə ortada hər iki dili bilənlərdir. Deməli, davamında yazıb ki, İngilis dili bilənlərin sayı, yəni A, bunu bütöv A yazacağım. Buna da yazacağım. Deməli, İngilis dili bilənlərin sayı, Alman dili bilənlərin sayından 2 dəfə çoxdur. Yəni, İngilislər bərabərdir nəyə? 2 Almanlara. Bunu bildik. Yalnız Alman dilini bilənlərin sayı aşağıdakilərdən hansı ola bilməz? İndi onu tapmalıyıq. Riyazi formada hesablamağa çalışsaq indi bunu. Baxın, biz bilirik ki, Almanların hamısı, plus İngilislərin hamısı 40 nəfər verir. Amma burada biz Almanları və İngilislərin hamısını araq hesablayanda bunların ortasında olan, yəni hər iki dil bilənləri 2 dəfə hesablayırıq deyə bir dəfə bunu çıxmalıyıq. Mən bunu x desəm, baxın, bu x həm A-nın içində var, həm i-nin içində var. 2 dəfə hesabladığım üçün mən onları bir dəfə hesablama olduğuma görə onu bir dəfə çıxıram. Bərabər deyilmi 40 nəfərə. A burada nəyə bərabərdir? Və ya i nəyə bərabərdir? 2A-ya. Yerinə yazıram. A plus 2A minus x bərabərdir 40-a. Yəni 3A minus x bərabərdir 40-a. Bunu tapdıq. İndi buradan nə ala bilirəm? Baxın, mən bilirəm ki, A-nın minimal qiyməti 14 olacaq. 13 ola bilməz. Çünki A-nı vursam 13-ə, yəni A-nın yerinə 13 yazsam, 3-ü vursam 13-ə 39. 39-da nəsə çıxıb 40 ala bilmərəm. Deməli, A-nın minimal qiyməti 14 olmalıdır. 14 və 14-dən böyük qiymətlər almalıyım. İndi gəlib, amma bizdən yalnız almanları soruşur. Bəs yalnız almanlar nəyə bərabərdir? A bərabərdir yalnız almanlar plus hər iki dili bilənlər. Buradan mən tapmalıyım ki, A bərabərdir nəyə? A minus x-a. İndi A-nın minimal qiyməti burada nə idi bizdə? A-nın minimal qiyməti 14 idi. Gəlib yoxlayacaq ki, hansı ödəyər, hansı ödəməz. Baxın, diqqətlə baxmış olsaq, biz artıq burada x-ı 0 götürsək, gərək A olsun 14 elə deyil. Elə buradan baxan kimi görürük ki, 14 Y cavabı ola bilməz. Çünki o zaman hər iki dili bilən x 0 olmuş olacaq. Axı biz dedik ki, hər iki dil bilən var. Yəni 0 deyirlər bunlar. Konkret bir ədəddir. Əgər hər iki dil bilən bir nəfərdirsə A olar 13. Hər iki dil bilən 2 nəfərdirsə A olar, kiçik A olar 12. 3 olsa olar 11. 4 olsa olar neçə? 10. 5 olsa olar 9. Bu qaydada davam edir. Deməli, mən burada tapıram ki, hər iki dili bilən minimal bir nəfərdirsə, yalnız Alman dili bilən neçə nəfər ola bilər? 13 nəfər. Bu halda yalnız Alman dili bilənlər 13 nəfər və ondan az olmuş olacaqlar. Bundan çox ola bilməzlər. Amma digərlərini bir-bir yoxlamaq lazımdır. Bəlkə ödəməyəcək. Baxın, burada variantlarda D-də yazılıb 12. Əgər ancaq Alman dilini bilən 12 nəfərdirsə, hər iki dil bilən neçə nəfər olacaq? 2 nəfər olmuş olacaq. Alman dilini bilənlər ümumi neçə nəfər oldu? 14 nəfər. 14-ü vursaq 2-yə bizə 28-i verir. Deməli, İngilis dil bilənlər 28, Alman dilini bilənlər 14-dür. Toplasaq 42 alınır. 2 nəfər də hər iki dil bilir deyə bundan çıxsa 40 ödəyəcək. Bəli, bu doğrudur. 12 nəfər ola bilərlər. Yaxşı. Ancaq Alman dilini bilən 10 nəfər olsa, hər iki dili bilən neçə nəfər olacaq? 14 nəfər olacaq. Bu zaman ikisinin cəmi, yəni Almanlar ümumsayı 14-dür bildim. Bunun iki misli neçədir? 28-dir. 14, 28 yenə bizə neçəni verəcək? 42 vermiş olacaq. Yenə burada qalan 2 nəfər hər iki dil bilən ortaq nəfərlərdir. Amma burada 4 yazılmışdı axı. Bu nəyə görə belə olur? Biz hər dəfə burada A-nı sabit 14 götürürük. Amma bəlkə də A burada 14 deyil 15-dir. Baxın, məsələn 15 nəfər olsa necə olmuş olar? A-nın qiyməti 15 olmuş olsa, 3-ü vuranda 15-ə 45. Deməli, bura 5 olmalı ki, 45-dən 5 çıxım nə alınsın? 40 alınmış olsun. Bu halda yalnız A-nı bilənlər, yəni yalnız Alman dilini bilən neçə nəfər olacaq? 10 nəfər olmuş olacaq. Deməli, mən bu 10 nəfər də əslində yarada bilirəm. Yox, məsələn, bura tutaq ki, 16-dır. 16 olmuş olsa, 3 dəfə 16, 48, yerə 8 çıxam ki, 40 alınsın. Deməli, ümumi 16 olsa, Alman dili bilənlər, 8 hər iki dil biləndirsə, burada nə qalar? 8 qalar. Deməli, 8 də ola bilər. Yox, burayı 17 nəfər olsa, 3'ü 17'yə vuranda neçə eləyəcək? 51. Gərək 11 çıxam. İndi mən
17-dən 11 çıxanda nə qalacaq burada? 6 qalacaq. 6 dolar. 18 onda artıq 4 olacaq. Deməli, həqiqətən yeganə nə ola bilməzdi? 14 ola bilməzdi. Hər iki dili bilən 14-dən nə olmuş olacaqdı istənilən halda burada? Baxın, bu tənlikdən də görünür ki, məndə artıq burada Alman dilini bilən minimum neçə nəfər var? Minimum 13 nəfər var. 14 nəfər var daha doğrusu. Əgər bu 14 nəfərin hamısı Alman dilini bilmiş olsaydı, hər iki dil bilənlər 0 vermiş olardıq. Deməli, Y variantı heç bir halda ödəməzdi. Nəyə görə ödəməzdin istəyirsinizsə, gəlin bir daha baxaq. Baxın, nəyə görə ödəməzdin 100% görmək istəyirsinizsə. Düşünək ki, yalnız Alman dilini bilən 14 nəfərdir. Yalnız Alman dilini bilənlər nəyə bərabərdir? Bütöv Alman dilini bilənlər çıxsın X-a. İndi bu 14 olmuş olsa, buradan Alman dil bilənlər nəyə bərabər olur? 14 plus X-a. Yəni, bütöv Alman dil bilənlər. İngilis dil bilənlər bunun nə idi? 2 mislidir, elə deyil. Yəni, 28 plus 2X-dir. İngilis baxın, və ümumi 40 nəfərin düsturu haradaydı? Baxın, buradaydı. Ümumi 40 nəfər düsturu. Alman dil bilənlər plus İngilis dil bilənlər minus hər iki dil bilənləri ondan çıxırdım ki, 2 dəfə hesaplamış olmayayım. Bərabərdir 40-a. Gətirib yerinə yazıram. A-nın yerinə yazıram 14 plus X. I-ni yerinə yazıram 28 plus 2X. Çıxsın X bərabərdir 40-a. İndi bu X plus X minus X gedəcək. Nə qalır? 14, 28, 42. 42 plus 2X bərabərdir 40 ola bilməzdir axı. Yəni, buradan X-in qiymətini mənfi alacam. Axı, mənfi də sayı ola bilmir. Deməli, heç bir halda ödəməzdi. Biraz çaşdırıcı bir sualdı, amma vacib bir model sualdı. Onu da deyim ki, bunu mütləq şəkildə həllini bilmək lazımdır. 27-ci sual. Qanunauyğunluq müəyyən edib sualın əvəzinə uyğun olan variantı tapmalıyıq. Bu tip ardıcıllıq suallarında əsasən hədlər arasındakı artıma baxırıq. 59-dan 73-ə 14 vahid artıb. 73-dən 83-ə 10 vahid. Nəyə görə 14 və 10? Ona görə ki, 5 plus 9 14-dür. 7 plus 3 10-dur. Baxın, 11 vahid artıb, çünki 8 plus 3 11-dir. İndi 107-nin üstə nə gələcəm? 1, 0, 7-nin cəmini, yəni 8 gələcəm. 107 ilə 8 bizə verəcək 115-i. Cavabımız olacaq C. 28-ci sual şəkil cədvəllərlə bağlı bir sual tipidir. İndi diqqətlə baxmış olsaq, baxın, bu fiqur burada mərkəzdə var, yenə burada mərkəzdə var. Sadəcə fiqurun ətrafına müəyyən bir fiqur əlavə olunur. Bir dəfə kvadrat, sonra onun daxilində bir dənə romb əlavə olunur. İndi baxın, bir dənə kvadrat əlavə olundu. İndi bunun daxilində bir dənə romb əlavə olunsa necə olmuş olacaq? Belə bir variant alınacaq. O da yeganə harda verilib? Y variantında verilib. Deməli, doğru cavabımız Y-dir. Baxın, kvadratdır, kvadratın içində rombdur, onun içində dairədir. Eynən. Baxın, bu çox bucaqlıdır. Çox bucaqlının ətrafında kvadratdır. Yenə ən sonunda kvadrat, romb və ən mərkəzdə çox bucaqlı. Eyni ardıcıllıqdır. Cavab oldu Y. 29-cu sualımız mətnin məntiqi təhlilidir. Yazıb ki, KLM-in rəsm əsərləri gümüş çərçivədə, o PRS və T-nin əsərləri taxta çərçivədədir. Sonra, deməli, gümüş çərçivədə olanlar hansılardır? Buraya yazıram gümüş. Gümüş çərçivədə olanlar K, L, M və N. Taxta çərçivədə olanlar isə taxta çərçivədə, buradan yazıram taxtanı. Taxtada olanlar isə O, P, sonra R, S və T-dir. Bunlar yazdıq. Sonra bu rəsmlər bir zalın 4 divarında aşağıdakı şərtlərlə asılmalıdır. Zaldakı divarların ikisində 3-dür, 3-ündə 2-dir, 4-ündə isə 1 rəsm asılmalıdır. Deməli, 4 dənə mənim divarım var. Birinci divar, ikinci divar, üçüncü divar, dördüncü divar. Deməli, 2 dənəsində 3-3. Aha, ümumi zalda divar sayı nə olacaq? Aslında çox olacaq. Nəyə görə? Zaldakı divarların ikisində. 2 dənə zalım mənim divarım burada. Bu olsun birinci divar, bu olsun ikinci divar. Bunların hərəsində neçə dənədir? 3-3-dür. 1, 2, 3. 1, 2, 3. Sonra 3-ündə 2-2-dir. Növbəti 3-cü, 4-cü və 5-ci. Bunların hərəsində 2-2-dir. Və sonda 2, 4-cüdə isə 1 rəsm asılmalıdır. Amma doğru yazaq, baxın. Bunu doğru qiymətləndirək. Elə 4 dənə divar var. İkisində, yəni birinci və ikincidə tutaq ki 3 dənədir. Üçüncüdə 2 dənədir. Dördüncüdə, yəni sonuncuda 1 dənədir. Elə bu şəkildə doğrudur. Sonra divarda birdən artıq rəsm əsəri asılacaqsa, onlardan ən az biri taxta çərçivə rəsm əsəri olmalıdır. Deməli, bunların hər birində ən az bir dənəsi nədir? Taxtadır. Ən az bir dənə
bir dəndən çoxdursa, onlardan minimum biri nədir? Taxtadır. Bunları bildik. Yəni OPRST mütləq şəkildə bunların hərəsindən birinə düşəcək. Sonra davamında yazıb ki, K-nın əsəri nə M, nə də N əsəri ilə eyni divarda asılmamalıdır. Deməli, K fərqlidir M-dən və N-dən. Bu mütləqdir. Bu ikisindən fərqlidir. Sonra R və P-nin əsərləri mütləq eyni divara asılmalıdır. R bərabərdir P-yə. Bunları bildik. R və L-in əsərləri eyni divardan. R bərabərdir L. K-nın əsəri 3 rəsmin olacağı divarlardan birində asılarsa. Aha, K üçündən birində olacaqsa, elə mən K-nı gətirib yazıram bura. Hər hansı birinə. Fərqi yoxdur. Birinci, üçüncü divardadır. Əsas o ki, 3 dənə nöqtə olan yerlərdən birinə yazıram. Eyni divardan K-nın əsəri 3 rəsm olacaq divarlardan birində asılarsa, divardan asılan tək rəsm kimin ola bilər? Deməli, tək olan hissə haradır? Buradadır. Buradan təkcə kim asılıb onu tapmalıyım. Hansı rəsm əsəri asılıb onu tapmalıyım. Mən bilirəm ki, R, L və RP eyni yerdədirlər. Deməli, məcbur onları buraya yazacağım. R, L və RP-ni. Üçü də eyni yerdə olmalıdır. Və bilirəm ki, hər birinə bir dənə taxta asılmalıdır. Əgər bir dəndən çoxdursa. Baxın, burada yazılmışdı ki, bu rəsm əsərləri 1 izahın 4 divarın harada yazmışdı? Dəqiq tapaq onu. Baxın, divarda birdən artıq rəsm əsər asılacaqsa, onlardan ən az biri taxta çərçivəli olmalıdır. Yəni, ən az biri taxta çərçivəlidir. Mən ikinciyə R yazmışam. Ən az bir dənəsidir ki, taxta olmalıdır. Avtomatik mən birinci ilə üçüncüyə də gərək taxtalardan hər hansı birini yazam. Çünki K gümüşdür, üçüncüyə də heç nə yazmamışam. Növbəti yazıb ki, K, M və N-dən fərqlidir. Mən deməli, bura M və N-i yaza bilmərəm. Digər də olub, avtomatik M və N-i digərlərini yazmalı olacam. Amma hər ikisini buraya yazacağım, yazmayacağım. Bunu hələ ki bilmirəm. Saxlayıram. Amma hər ikisini buraya yaza bilmərəm. Nəyə görə? Hər ikisi gümüşdür. Axı bunlardan biri taxta olmalıydı. Tutaq ki, M-i buraya yazıramsa, N qalır bura. Amma bunların yeri dəyişə bilər, dəqiq deyil. M-dir ya N-dir. Gümüş olanları təqribi düzdür, taxta olanlardan hərəsindən bir dənə atmalıyım. Məsələn, onu bura atsam, P-ni atmalıyım bura. P-ni yazmışıq, S atmalıyıq, tutaq ki, bura. Əlimizdə bir dənə T qalır, elə deyil. T-ni də atarıq bura. Amma bunlar öz daxillərində taxtalar yer dəyişə bilər. Sadəcə mən onu bilirəm ki, nə olur olsun, M və N-dən boş qalan yerlər hansılar idi? Baxın, ən birincidən. Boş qalan yerlər bunlardır. Buraya M və N yaza bilmərəm. M və N buradan getdi. Çünki onlar K-nın yanında ola bilməz. Ya buraya yazacağım, ya da ki birini buraya yazacağım. Mən əgər bura ikisini də M və N yazmış olsaydım, o zaman üçüncü hissədə 2 dənə çərçivə olmuş olsa belə heç bir taxta deyildi. İkisi də gümüş idi. Deməli, ikisini də eyni yerə yaza bilmərəm. O zaman M-i tutaq ki, buraya yazsam, N-i buraya yazmalı olacağım. Amma bunlar öz daxillərində yer dəyişə bilər. Məndən də soruşur ki, tək qalan hansıdır? Tək qalan ya N-dir, ya M-dir. Bunlar yerini dəyişə bilərdi. Ona görə M və ya N Y variantı doğru olmuş olur. Biraz qarışıq bir mətn idi, amma maraqlı idi bir o qədər də. 30-cu sualımız. Deməli, fəzə fiqurlarla bağlı bir sual tipidir. Doğru variantı müəyyən etməyə çalışmalıyıq. Birinci A variantını yoxlasaq görərdik ki, A variantı yanlışdır. Çünki burada görürəm ki, 2 dənə üçbucağın hipotenuzu 1 dənə üçbucağın hipotenuzuna baxır. Baxın, məsələn, bu üçbucağın hipotenuzunu, məsələn, buna A deyirəm. Bunu A olaraq götürmüş olsam, bunun hipotenuzuna doğru baxan bir üçbucağım yoxdur. Ona bitişik olanlardan söhbət gedir. Baxın, ona bitişik olanlardan söhbət gedir. Nə bunun hipotenuzuna baxmır, nə bunun hipotenuzuna baxmır. Bu tərəfi kəsib bura qoysam da bu da baxmayacaq. Yəni 2 dənəsini yarada bilmərəm. Bu getdi. B variantına baxıram ki, necə bir vəziyyət yaranıb? Sanki bunların hamısının kateti, 3 dənəsinin kateti bir-birinə toxunur. Bu vəziyyət də yarada bilməyəcəm axı mən. Üçün də eyni anda kateti bir-birinə toxunan vəziyyəti görə bilmərəm heç bir halda. Ona görə bu vəziyyəti yarada bilməyəcəm. Hamısı baxın ayrı künclərdə deyə maksimum ikisi bir-birinə toxuna bilər. Maksimum mən məhkələ bunu aşırdacağım, gətirəcəm, burada bir-birinə toxunacaq. Aşırtmırıq, yəni maksimum amma 1-2 dənəsidir. Yəni üçü bir-birinə toxuna bilməz. Bu zaman yeni də silirəm. Baxın, üçü yenə bir-birinə toxunub burada. Bu getdi. Qalır bizdə nə? C və D variantları. İndi D variantında görürəm ki, 2 dənə katet bir-birindən birləşib. Mən bunları harada görə bilərəm? İndi məsələn, mən bunu buradan kəsib bura qoymuş olsam, bu üçbucaq olar harada? Burada. Olar bu vəziyyətdə. Amma burada diqqətlə baxmış olsaq artıq, biz görə bilərik ki, onlar bir-birinə necə birləşib? Hipotenuzlar bir-birinə toxunub, katetlər boyunca bir-birinə toxunmayıblar. Bizə katetlər boyunca bir-birinə toxunmaq lazımdır. Amma burada toxunmayıblar hələ ki. Bu zaman, baxın, mən bu üçbucağım
Nə bunun kateti ilə toxuna bilir, nə bunun kateti ilə, nə bunun, nə də bununla da onsuz qarşı üzdür, bununla katetindən toxuna bilmir. Bir dənə qalır yuxarıdakı. Bunu aşırdıb gətirsək, baxın belə bir diaqonal çəkirəm. Ziqzaq var, diaqonal hərəkət edir. Bu üçüncüdə elə deyil. Ziqzaq var, diaqonal hərəkət edir, olur bu vəziyyətdə. İstənilən halda üçbucaq ya burada olacaq, onsuz da ya burada elə deyil. Harda olacaq? Fırlatmış olsaq buradadır, növbəti buradadır, növbəti buradadır. Baxın üçbucaq şəhər düşəcək bura, yuxarı. Yenə də katetlər bir-birinə toxunmuş olmur. Deməli bu vəziyyəti burada yarada bilmirəm. Bəs digərlərinə necə yarada bilərəm? Baxın bunun bu katetinə nə bu toxunmur, nə bu toxunmayacaq, nə də ki bu qarşı üzdü toxuna bilməz. Bunu da aşırtmış olsaq bu vəziyyətdə olacaq. Yenə də toxunmayacaqlar. Bu üç bucağa baxıram. Bununla hər hansı birinin kateti toxunurmu? Baxın bu üçü toxunmur. Bunlar dəqiqdir. Bu da toxunmur, dəqiqdir. Yuxarıdakını aşırtıb gətirmiş olsaq necə olacaq? Bu üç bucaq düşəcək yenə bura. Yenə katetlər bir-birinə baxın bu xətt boyunca toxunmuş olmayacaqlar. Bu da deyil. Məsələn bunun kateti bununla onsuz toxunmadı, bununla toxunmur, bununla qarşı üzdür deyə toxuna bilməz. Bununla yoxlamışdıq bayaq, toxunmadı, bununla da toxunmur. Deməli bu da deyil. Əslində burada görürəm ki, heç bir iki dənə fiqurun kateti bir-birinə toxunmur. Bir dənə qaldı bu ikisini yoxlamaq. Gəlin yoxlayaq. Mən bunu aşırdıb gətirsəm bura necə olacaq? Və ya aşırdıb gətirməyək. Bunu buradan kəsək olduğu kimi. Yapışdıra bilərik bura. Və ya olduğu kimi yuxarıda da saxlaya bilərik. Artıq bizə necə uyğun gələcəksə o şəkildə eləyə bilərik. Bunu aşırıb ən yaxşısı gətirsək bura necə olur? Baxın, sol yuxarıdan düşür sol aşağı. Sol aşağıdan keçir sağ aşağı. Burada keçir sağ yuxarı. Aha, baxın bunların katetləri bir-birinə birləşdi. Üçbucaqlar oldu bu vəziyyətdə. İndi mən bunu biraz sərgəli çəkəcəm. Baxın bu vəziyyətdə oldu. Bu zaman mən görürəm ki, baxın tutaq ki buradan baxıram. Birinin üstündə belə bir üçbucaq olanda sağında o birləşdiyi üçbucaq var. Bu vəziyyəti necə görə bilərəm? Birinin üstündə bir üçbucaq olduğu halda və necə olacaq orada? Katet baxacaq elə deyil. Bunun kateti baxır həmin üçbucağa doğru. Burada əslində vəziyyət necə idi? Bu vəziyyətdə idi. Baxın burada deyil. Bunun üstündə bəli, bu üçbucaq olanda sağında budur. Burada doğru görsənir. Axı bunların hipotenuzları bir-birinə baxırdı. Amma mən burada baxırdım ki, bunun kateti digərin hipotenuzuna baxır. Eyni vəziyyəti görə bilmərəm. İstənilən halda artıq D variantını yarada bilməyəcəkdik. Əlimizdə qalırdı bir dənə C variantı. Konkret əmin ola bilmək üçün gələk C variantını gəlin sübut edək. Görək bu necə olur. Baxın biri digərinin arxasına doğru baxır və eyni küncdədirlər. İkisi də yuxarı küncdədir. Biri digərinin arxa hissəsinə doğru baxır. İndi mən bunu aşağıdakını aşırdıb gətirsəm bura olacaq bu vəziyyətdə. Baxın, gördünüz bu bunun arxasına doğru baxır. Eynən buradakı vəziyyətdir. Və buradakı üçbucağımı görürsünüz. Bunun da hipotenuzu hər ikisinin katetinə doğru baxır. Eynən bu vəziyyətdir. Bunun hipotenuzu hər ikisinin katetinə doğru baxır. Deməli doğru cavabımız burada nə oldu? C variantı olmuş oldu. Yenə nisbətən çətin bir sual idi. 31-ci sual. Fiqurlar saat əqrəbinin hərəkəti istiqamətində dönəndən sonra paralel köçürülərək bir vəziyyətdən qalın xəttli vəziyyətdən digərinə qırıq-qırıq xəttli vəziyyətə keçir. Şəkillərə uyğun rəqəmləri bu şəkillərin alınması üçün fiqurların minimum dönmə bucaqlarının artma ardıcığı ilə düzün. Baxın, qalın xəttdən qırıq xəttliyə. Hipotenuzum hardadır? Sağ yuxarı baxır. Burada da hardadır? Sağ aşağı baxır. Deməli, nə qədərdir təqribən? 90 dərəcədir. Təqribən yazacaq burada 90 dərəcə. Burada yuxarı baxır təpə nöqtəsi, burada sağa baxır. Sağ yuxarı baxır. Hardasa 45 dərəcədən də azdır, elə deyil bu. Hardasa 30 dərəcədir. Yazaq 30 dərəcə. Bu baxır sağ yuxarı, qırıq-qırıq xəttli vəziyyətin bu düz xətt hissəsi baxır aşağı. Sağ yuxarı baxan növbəti aşağı baxıb. Tam sağa baxsa 45 olardı. Tam aşağı baxıb deyə nə qədər olub? 90, 45, 135 dərəcə. Burada 135 dərəcədir. Sonra bu baxırdı yuxarı. Burada baxır sağ yuxarı. Neçə dərəcədir? Yuxarı baxan sağ yuxarı baxıbsa 45 dərəcə idi. Bu 45 dərəcədir. Yəni gəldik bura. Məsələn bu üçüncüm. Buradaydı. İndi fırlanıb hara gələcək? Fırlanıb gələcək baxın bura. Tam əksidir elə deyil. Sağ yuxarı baxan hara baxır burada? Sol yuxarı baxır. Deməli 180 dərəcədir minimum şəkildə. 180 dərəcədir. Mənə deyir artma ardıcılığa düzün. Ən kiçik olan 2-dir. 30 dərəcədir. Sonra 4'dür 45 dərəcədir. Sonra 1'dir 90 dərəcədir. Sonra 3'dür 135 dərəcədir. Ən sonunda 5'dir minimum 180 dərəcədir. 24.135 ardıcılığı alındı. O da harda verib bizə? B variantına verilib. Deməli doğru cavabımız oldu B variantı. Qalın xəttli vəziyyətdən qırıq xəttli vəziyyətə keçdik. 32-ci sual. Bakıya gedən avtobusa minən sərnişinlərin 12.5% Kürdəmirə gedir. Və onlar Kürdəmirdə düşdükdən sonra avtobusa minən yeni sərnişinlər
Onlar mindikdən sonra avtobusda olan sərnişinlərin sayının 20%-ni təşkil edirlər. Gəncədə avtobusa minən sərnişinlərin sayı ən az neçə nəfər ola bilər? Əgər mən bu sualda başlanğıc olaraq x nəfər götürmüş olsam, Gəncədən Bakıya gedən avtobusa minən sərnişinlərin ümumi sayını x götürürəm. 12,5% Kürdəmirdə düşəcək. Bunun 12,5-i düşürsə gerinə qalır. 87,5-i qalır. Çünki bütövlükdə cəm neçə verməli olacaq burada? 100% verməli olacaq. Yəni x-in hamısı 100%-dir. Deməli bu halda geri qalan sərnişinlərin sayı nə qədərdir? 87,5-dir. Hansı ki orada düşməyəcək şəxslər. Sonra yazıb ki, Kürdəmirdə düşdükdən sonra həmin 12,5-dir isə avtobusa minən yeni sərnişinlər onlar mindikdən sonra avtobusda olan sərnişinlərin sayının 20%-ni təşkil edirlər. Deməli, əlavə bir y sayda şəxs minir. Bu, onlar mindikdən sonra avtobusda nə qədər adam olacaqsa, onun 20%-nə bərabərdir. Deməli, bunun həmin şəxslər minəndən sonra avtobusda olan şəxslərin 20%-i elə yenidən minənlərə bərabərdir. Burada ixtisarlarımıza aparsaq nə qalır məxrəcdə? 5 qalır, elə deyil. Deməli, 5-ə böləndə alınacaq bu. Buradan nə alıram? 87,5x bərabərdir 5y-ə. Daha doğrusu plus y bərabərdir çarpaz vururam 5y-ə. Buradan 87,5x bərabər olur 4y-ə. İndi mən davamında nə edə bilərəm? Mən davamında təbii ki, qiymətləri düşünə bilərəm ki, Gəncədən, baxın, Gəncədə avtobusa minən sərnişinlərin sayı ən az neçə ola bilər? Yəni, x-in minimal qiymətini düşünə bilərəm burada. Amma davamında bu şəkildə 70 olsa bizi bir xeyli yoracaq. Nəyə görə? Çünki burada x və y-i düşünmək həqiqətən vaxt itkisidir. Biz nə edəcəkdik? Sadəcə verilmiş ədədləri bu şərtlər daxilində yoxlayacaqdıq. Məsələn, düşünəcəyik ki, ilkin halda 24 nəfər nə edib? Avtobusa minib Gəncədən. 24-ün 12,5% düşəcəksə geri neçəsi qalacaq? 87,5% qalmış olacaq. İndi buradan hesablasaq neçə nəfər alarıq? Birbaşa yazacağım, buradan alınır 21. Baxın, tutaq ki 21 nəfər nə olub? Maşında qalıb. 21 nəfərin üstünə yeni kimlərsə minir? Az sayda şəxs minir. Bu da həmin onlar mindikdən sonra onların 20%. 20% nə deməkdir? 4də 1 deməkdir. Birbaşa bunu saxlayaq yadda 4də 1 deməkdir. Daha doğrusu 5də 1 deməkdir. 20%. Deməli, bunun 5də 1-də nəyə bərabərdir? Elə həmin yeni minənlərin sayına. Buradan 21 plus A bərabər olsa 5A'ya, 21 bərabər olacaq 4A. Axı 21 4-ə bölünməyəcək üçün mən A'nın qiymətini tapa bilməyəcəm. Axı burada insanlardan söhbət gedirsə, konkret qiymət alınmalıydı. Deməli, 24 cavabı doğru deyil. Bu getdi. Bəs 16 cavabı olsaydı, əgər 16 nəfərimiz olsaydı, 16-nın 87,5%-i maşında qalan şəxslər idi. Bunun da geri qalan hissəsinin üstə yeni adamlar gəlmiş. Yəni burada qalan hissəsinin üstə yeni adamlar gəlmiş olacaqdı. İndi bunu hesaplamış olsaq neçə alınırdı? Deməli 16 vurulsun 87,5 son nəticədə alacaq burada 14. Mən birbaşa indi cavabları yazıram. Təbii ki bizim bunu hesaplamağa da ayrıca vaxtımız gedərdi. Amma o qədər də uzun misal salmayacaq. Narahat olmayın. Amma hər qaydasını, hər metodunu ən azından bilməlisiniz. Deməli, oldu neçə nəfər? 14 nəfər. Geridə qalan. İndi 14 nəfər üstə A sayda şəxs gəlib. Bunun 5də 1-i ilə həmin A-nın özünə bərabər dedik. Hesablasaq neçə alınır? Yenə ödəməyəcək, elə deyil. 14 plus A bərabər olar 5A-ya. Buradan 14 bərabər olar 4A-ya. Yenə 14 4-ə bölünməyəcək. Konkret qiymət tapa bilmərik. Deməli, B variantda ödəmədi. C-yə baxmış olsaq, əgər 32 nəfər olmuş olsaydı, 32-nin 87,5%-ni tapmaq biraz çətin olur. 12,5%-ni hesablamış olsaq. 5 ixtisar yerində burada alınır 2,5. 5 ixtisar yerində burada nə alınır? 20. 32 də 20 ixtisar gedəndə neçə alınacaq? 1 dəfə, 120-də də 26 dəfə. 1,6. 1,6 vurulsun 2,5. Bu bizə verir neçəni? Son nəticədə 4-ü. 4 nəfər düşübsə, geri neçə nəfər qalıb? 32 nəfərdən 4-ü düşüb, geri qalıb 28 nəfər. Bunun üstünə əlavə A nəfər gəlib və bunun dedi ki 5də 1 deyil, 20%. 5də 1-i elə həmin yeni minənlərə bərabərdir. Yenə biz nə alacaq? 28 plus A bərabər olur 5A-ya. Buradan 28 bərabər olur 4A-ya, A bərabər olur 7-yə. Baxın, konkret qiymət hesablanıldı, bir problem yoxdur. Ən azı soruşur deyə artıq 40-48-i yoxlamağa heç ehtiyacım belə yoxdur. Deməli, həqiqətən
Gəncədən avtobusa ən azı 32 nəfər minib. 24 və 16 sayları götürmüş olsaq heç bir halda ödənmiş olmayacaqdı. Yox, konkret riyazi üsulla axıra qədər getsək vaxt aparardı. O birinci yazdığımız halda 87.5x bərabər olsa 4y-ə. Onu yoxlamış olsaq bir xeyli vaxtımız gedərdi təəssüf ki. Ona görə bu şəkildə yanaşmağımız daha rahat olmuş olacaq. 33-cü suala keçirik indi. Kominus elin qrafikini müəyyən etməliyik. Deməli, H anında, baxın bu mənim aşağıdakı el qrafikimdir, digərdə K qrafikidir. H anında, deməli qiymətim nə olur? N olur. El qrafikində qiymətim olur N. Daha sonra, digər tərəfdən H anında, bunun qiyməti nə olur? S olur. Gəlin NS yazmayaq, elə birbaşa nə yazaq? Onları birbaşa qiymətlərini yazaq. N1'dir, A2'dir, H3'dür, S4'dür, V5'dir, O6, R'7. Elə belə yanına yazsaq daha rahatdır. H anında bunun qiyməti oldu N, bu oldu S. İndi S4 idi, N1 idi. 4'dən çıxanda nə qalır? 4 1 idi, 1 1 idi. 4'dən 1 çıxanda 3 qalır. 3 bizdə nədir? H'dır. Baxın, diqqətli olmalıyıq, doğru başa düşməliyik. H anında L ilə kəsişəndə qiymətim nədir? N'dir. Deməli, bura L hissəsinə yazıram N. H anında K qrafiki harda kəsişdi məndə? S-də kəsişdi, elə deyil. Burada olurdu S. S-dən N çıxanda nə alınırdı? S-in qiyməti 4'dür, N-in qiyməti 1'dir. 3 alınırdı. 3 anındakı qiymətim nədir? H-dır. Deməli, götürəcəm H-ı. Gəlib baxıram, H vəziyyətində H-la eyni olmalıdır. Eynidir. Baxın, burada eyni deyil. C variantı 7. H-da A ilə eynidir. H-da S ilə eynidir. D də yanlışdır. H-da H-la eynidir, Y doğrudur. 2 variantım sildim, 3 variantım qaldı. İndi A ilə B arasındakı ixtiyari bir fərqə baxaq. Baxın, I vəziyyətində burada V bərabər olub, burada S-ə bərabər olub. Gəlin yoxlayaq. İndi baxaq həmin vəziyyətə. Burada L ilə kəsişməm hansı andadır? S-dədir. Bura oldu S. Bəs K ilə kəsişməm hardadır? O-dadır. Bu da oldu O. O'dan heç çıxanda nə alır? Onun qiyməti 6-dır, S-in qiyməti 4-dür. 6-dan 4 çıxıram, bu mənə verir 2-ni. Deməli, indi qiymətim 2 olmalıdır. 2 də hansı hərfə uyğun gəlirdi? A hərfinə uyğun gəlirdi. Gəlib baxıram. Diqqətlə baxsam, burada qiymətim 1, 2, 3, 4-dür. Burada qiymətim hətta 5-dir. Bunların deməli heç biri doğru deyil. Amma burada baxın, I vəziyyətinə qiymətim nəyə uyğun gəlib? A-ya, yəni 2-yə. Deməli, Y variantı doğrudur. Biraz daha fərqlisi idi, amma o qədər çətin bir sual deyildi. Yenə Dimin Test Bankda olan bir fərqli sual tipidir. Yazıb ki, qanun yoxunluğu müəyyən edərək doğru variantı tapın. Baxın. Sayıram 1, 2 bu tərəzi sual əslində. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Sonra 13, 16, 18, 20, 22, 24, 26, 28, 30, 32. 32 dənə kvadrat buradadır. Sanki 32 kiloqramdır bu. Və sağ tərəf. Sağ tərəf saysaq 2, 4, 6, 7, 11, daha sonra 14, 16, 18, 20, 22, 24, 26, 28, 30, 32, 34, 2 də burada 36. Doğru saydıqmı? Bir daha baxaq. Bəli, doğru da 36-dır. Digərini bir dənə də sayaq, dəqiq olsun. Bir problem yaşamayaq. Burada əslində 34 dənə də yenidən saydım. 32 yox, 34 dənə kvadrat var. Baxın. 34'ü solda, 36'sı sağda. Hansı ağırdı? Sağ tərəf 2 kiloqram ağırdı. Ağır olduğu üçün görürsünüz, sanki tərəzi buradan 2 addım sağa doğru hərəkət edib. Ona görə 2-ni göstərib. Sağ tərəf ağır olduğu üçün tərəzinin əqrəbi sağa doğru əyilib və gəlib 2-yə. Çünki 2 kiloqram ağırdı. İndi gəlirəm aşağıdakı sualı həll etməyə. Yenə eyni qaydada baxacağım. Bir-bir sayacağım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 30, 33, 39, 40. Burada 40 dənədir. Diqqətlə saymaq lazımdır sadəcə ki, səhv saymayaq, onda cavab doğru ola bilmərik. 40 dənə burada. İndi gəlin bunu bir kvadratı tamamlayaq. Sonra boşluqları sayaq daha rahatdır. 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 5. 5'in 1, 2, 3, 4, 5, 6, 7, 8, 9'a. 9'a 5, 45. 45'te indi bu kiçikləri çıxacaq. Kiçikləri çıxanda doğru almış olacaq.
Deməli 1, 2, 3, 4, 5, 6, 7. Daha sonra 8, 9, 10, 11, 12, 13, 14. 45-dən də neçəni çıxırıq? 14-ü çıxırıq. Bu bizə verir neçəni? 31-i. Deməli burada da kütləmiz neçəyə bərabər oldu? 31-ə bərabər olmuş oldu. Deməli aradakı fərq 9-dur. Hansı tərəf ağırdı? Sol tərəf ağırdı. Böyük ehtimal yenə doğru saymadıq biz. Ona görə tam cavab gəlib çıxmır. Amma sol tərəf ağırdır. Tərəzi hansı tərəfini göstərməlidir? Sanki ox buradadırsa sola tərəf istiqamətlənməlidir. Bu halda baxın necə hərəkət edib? 1, 2, 3, 4, 5. Bura 6-dır, elə deyil. 6-dan sonra gəlib bu hissələrə düşməlidir əslində. Baxın bu hissədə bir yerə düşməli idi 9 olaraq. Amma bizdə onsuz da burada böyük ehtimal doğru saymamışıq. 9 deyil, 40 olmayacaq, 40-dan az olacaq ki, burada 6 fərq yaransın. Əgər 6 fərq yaranmış olsa hara düşər? Aşağını göstərmiş olar. Çünki bu istiqamətdə hərəkət edir. Baxın soldan sağa doğru. Çünki sol tərəf daha ağırdır. Yenidən saydım əslində. Burada 40 niyə saymışıq ki? Burada əslində 30 neçə olacaq? 37 olmalıdır. Gəlin dəqiq sayaq, hər hansı bir problem olmasın. 37-dir, bəli. 37 bura olsa, 31 bura olsa fərq nə qədər olur? 6 vahid burada fərq olur, elə deyil. 37, 31. 6 vahid fərq olduqda 40 olmayacaq, bu 6 olacaq. Fərqimiz artıq 6 olacaq. 6 vahid fərq var. Hansı tərəf ağırdır? Sol tərəf ağırdır. Tərəzinin bu əqrəbi sola doğru 6 addım hərəkət edir sanki. O da yeganə harda hərəkət edib? D-də hərəkət edib. Deməli doğru cavabımız burada olacaq, D variantı. Yox, məsələn 35 olsaydı 4 addım hərəkət eləyərdi, elə deyil. O zaman da gəlib hara düşmüş olardı? 4-ün üstə bunun üstünə düşərdi. Və ya bura məsələn ağır olsaydı, sağ tərəf bura tutaq ki 31-dir, bura 32-dir. Bir vahid fərq var deyə tərəzi sağdan sola doğru hərəkət edib, baxın buradan hərəkət edib gəlib göstərəcəkdi bu hissəni. Sağ tərəf ağır olduğu üçün. Yəni əslində o qədər mürəkkəb bir sual deyil. Cavabımız oldu D. Keçirik 35-ci suala. Qanuna uyğunluğu müəyyən edərək deyir A plus B ifadəsinin qiymətini tapın. İndi baxın. A hərfi məndə buradadır. Ox istiqamətində hərəkət edirəmsə, ondan bura keçməliyim, elə deyil. Gəlin görüb bu işarə başqa harda var? Bunun qayda qanunluğu nədir? Dairədir, dairənin içində 6 bucaqlı və 3 bucaqlıdır. Başqa dairəni mən harda görürəm? Başqa diqqətlə baxaq görək, dairəni də burada görürəm. 5-dən 10-a keçib. Nə edib? 2-yə vurub. Nə üçün 2-yə vurur? Baxın 3 bundadır, 5 daxildədir. 5 tərəf, 3 tərəf. 5-dən 3 çıxanda 2. Alınan 5-i də bu 2-yə vuranda aldığım 2-ni, o buradakı 5-ə vuranda 10 alıram. İndi eyni qaydada. Burada dairənin gördüyü iş nə oldu? Vurma oldu. Nəyi vurdu? Öncə olan ədədi içindəki fiqurların tərəfləri fərqinə vurdu. 6 tərəf 3 tərəf. 6-dan 3 çıxanda nə alınmış olacaq? 6-dan 3 çıxanda qalır 3. 13-ə vuranda alınır 30. Deməli A-nın qiyməti 30-dur. 30 plus. İndi gəlin B-ni tapaq. B buradadır. B isə baxın bu fiqurdan alınır sanki. Bu istiqamətdə hərəkət edirəm axı. Yaxşı, bəs bu fiquru hansı əməliyyatı icra edir? Baxın buradadır. Bu isə bölmədir, elə deyil. 28-i 4-ə bölüb 7 almışam. Ona görə 4-ə bölmüşəm ki, baxın diqqətlə. 1, 2, 3, 4, 5, 6, 7. 7 tərəf burada, 3 tərəf bunda. 7-dən 3 çıxmışam 4. 28-i alınan 4-ə bölmüşəm 7 alınıb. İndi bunu sayıram. 1, 2, 3, 4, 5. 5-dən çıxıram nəyi? 1, 2, 3-ü. Alınır 2. İndi 4-ü nə edəcəm? Əvvəldə olan 4-ü 2-yə böləcəm. 4-ü 2-yə bölündə 2 alıram. Çünki bu işarə 2-yə bölmə işarəsi idi. Baxın altdan düz xətt olan işarə 2-yə bölmə işarəsi idi. Əvvəldən bunu sübut etmişdim. Deməli bunu da aldım 2. 30 plus 2 ilə bizə 32-ni verəcək, cavabımız olacaq B variantı. 36-cı sual. Sualın yerinə yazılacaq şifrəni deyir, tapın. Baxın N olub P, P olub Ş, Ş olub N. Bu qayda ardıcıllıqla davam edib. İndi baxın P hərfi çevrilməlidir nəyə? Diqqətlə baxmış olsaq. P hərfi çevrilib olub Ş. Burada olacaq Ş. Ş çevrilib olub N. Burada olacaq N. N çevrilib olub P. Burada olacaq P. Deməli P ilə başlamalıdır. P ilə başlamayan variantları atdım, getdim. Daha sonra baxıram indi digərlərinə. İndi qaldı 2 dənə variantımız. Deməli bu variantları necə yoxlamış olacağıq? Məsələn baxaq N hərfinə görə N hərfi necə hərəkət edir? Baxın N-in şifrəsi nədir? İkinci hissədə L-dir. L-in şifrəsi nədir? Üçüncü yerdə idi, elə deyil. Olub burada. Diqqətlə baxaq, daha doğrusu tərsinə getdik biz. Elə birinci yerdən getməliydik. N-in şifrəsi P idi, P-in şifrəsi Ş idi. Onsuz da buna baxmışdıq, elə deyil. İndi ən sonda nə gələcək? N hərfidən sonda. N-in şifrəsi bizdə nə olmalıdır? N-in şifrəsi P-dir, bilirəm. Burada ən sonda olacaq P. İndi P-nin şifrəsi nə idi? Ş-dır. İndi burada ən sonda olacaq Ş.
Şının şifrəsi nədir? İdi. Burada indi ən sonunda nə olmalıdır? İ olmalıdır. Bir daha baxaq, doğru gedək. Burada nəsə yanlış etdik. Gəlin ardıcıl gedək ki, ardıcılığı pozmayaq. Onsuz da bildik ki, i hərfini, a hərfi. Bunlar bir-birinə əvəz edərdi. Və baxın, i çevrilib a olub, a çevrilib i olub, i çevrilib a olub. Bunlar dəyişməyəcək. Ən sonunda onsuz da hər biri i'dir. Burada bir problem yoxdur. Baxaq o zaman 3-cü hərfə. 3-cü hərfimiz el hərfidir. El hərfi necə qayda qanunla dəyişəcək? Baxın, mən görürəm ki, el burada var. Elin şifrəsi nədir? F-dir. F-in şifrəsi nədir? Z-dir. Bəs Z-in şifrəsi nədir? Z-də yenidən eldir. Bu ardıcılıqla dəyişib. İndi mən baxıram ki, burada el hərfi gəlib. Elin şifrəsi bizdə nə idi? F idi. Burada oldu F. F-in şifrəsi Z idi. Burada oldu Z. Z-in şifrəsi yenidən nə olurdu? Baxın, 3-cü yerdədir, elə deyil. Z-in şifrəsi yenidən olurdu, 3-cü yerdə el. Burada olacaq 3-cü yerdə el. 3-cü yerdə el olan bir dənə A variantıdır həqiqətən. Deməli, doğru cavabımız olur A. 37-ci sual yenə bir mətnin məntiqi təhlilidir. Yazıb ki, aşağıdakı mətnə əsasən suala cavablandırın. A şəhəri B şəhərindən əhalicə kiçikdir. Və əhaliyə görə bir də ərazi də var burada. Yoxsa yoxdur? Yoxdur ərazi məsələsi. Ona görə xeyr, ərazi də var. Ən böyükdən söhbət gedib. Baxaq görək. A şəhəri B şəhərindən əhalicə kiçikdir. Gəlin birinci əhaliyə görə düzək. A şəhəri B şəhərindən əhalicə kiçikdirsə, A aşağıdadır, B ondan yuxarıdadır. B şəhəri C şəhərindən əhalicə böyükdür. C B-dən aşağıdadır. B çünki əhalici ondan böyükdür. C şəhəri A şəhəri ilə eyni əhali sayına malikdir. Deməli, C ilə A eynidirsə, eyni səviyyədə yazdım. Sonra, Y şəhəri B şəhəri ilə eyni əhali sayına malikdir. Y də buradadır. B ilə eyni səviyyədədir. A şəhəri D şəhərindən əhalicə böyükdür. Deməli, D A-dan azdır. D şəhəri Y şəhərindən əhalicə kiçikdir. Deməli, Y D-dən yuxarıda bir yerdədir, amma konkret yerini bilmirəm. İndi mən tapmalıyam ki, ən böyük və ən kiçik şəhər hansıdır? Ən kiçik şəhər hansıdır? D-dir. Bunu 100% bildim. İndi onsuz da bilirəm ki, Y şəhəri D-dən böyükdürsə, yuxarıdadır, onsuz yuxarıda görürdüm. Amma Y ilə B bir-birinə bərabər idi. Ən böyük Y və B-dir, ən kiçik D-dir. Ən böyük Y və B, ən kiçik D. O da harda var? Variantlara gəlib bir-bir baxıram. Hardaydı digər variantların? Baxın, ən böyük B və Y idi, ən kiçik D idi. Deməli, doğru cavabımız olur Y variantı. 38-ci sual. 1-dən 9-a qədər rəqəmlərə uyğundur fiqurlar. 1-dən 9-a qədər rəqəmləri yazıram. 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9-u yazdım. Haradan başlaya bilərik? Harada fiqur sayı çoxdursa oradan başlamamız daha məqsədə uyğun olmuş olacaq. Gəlin yoxlayaq buradan. Qara dairələri 1 versək, bu olar 4. 2 versək olar 8, hələ ki 1 ilə yoxlayıram. Buna yazdıq 1-i. Məs bura 2 yazsam, 3 dəfə 2, 6, bu olar 6. Buna 3 yazsaq, hələ ki bunları istifadə etməmişik, elə deyil, bu olar 9. İndi mən 1, 2, 3-ü 4-ü istifadə etmişəm. 1, 2, 3, 4 gedib, 6 və 9 gedib. Qalıb 4, qalıb 5, 7, 8. 5, 7, 8 istifadə etməliyik burada. Necə istifadə edə bilərik, indi ona baxacağıq. Deməli, diqqətlə baxmış olsaq, mən onsuz da bu A kvadratı 3 demişəm, bu 3 olsa. Bunlar 8 olsa 3 dəfə 8 24'dür. Bunlar da 7 olsa 3 dəfə 7 21, üstə burada 24. Tərəzi həqiqətən tarazlıqda olar. Deməli, mən 7 ilə 8-də istifadə etdim, bir dənə 5-i istifadə etmədim. Şəkildə olan bu fiqurda onsuz da verilmiş şəkillərdə yoxdur. Deməli, yoxdursa istifadə etmədiyim rəqəmə uyğun gələcək. O da hansına uyğun gəldi? 5-ə. Cavabımız olur B variantı. 39-cu sual. Dedik ki, operatorun solu operatorun soluna bərabərdir. Yəni, 3y plus x kvadratı bərabərdir 7-yə. Sağı da sağına, yəni y minus x kvadratda bərabərdir 1-ə. Buradan x və y tapıb yerinə yazıb hesablayacaq sadəcə. Tərəf-tərəfə toplasaq 3y plus y bizə verir 4y. Tərəf-tərəfə toplasaq müsbət x kvadratda mənfi x kvadratda 0 verəcək. Bu getdi, 7 ilə 1-in cəmində 8-dir. Y bərabər olur 2-yə. Y-in qiymətini 2 olaraq tapmışıq. Baxın, mən burada nə yazmışam? Məsələn, yazdıq ki, y minus x kvadrat bərabərdir neçəyə? Sağ-sağa bərabərdir 1-ə. İndi burada y 2-dirsə, 2-dən x kvadratın çıxanda 1 alıramsa, x burada neçə olur? Elə 1 olur. Deməli, y-in qiyməti 2-dir, x-in qiyməti 1-dir. 3 dəfə 2, 6 plus 2 bizə verir 8-dir. Cavabımız olur B variantı. Biraz sürətli keçirəm bu tip sualları, çünki artıq bunlarda elə də probleminiz olmayacağını düşünürəm. Gəlirəm 40-cı suala, yenə biraz fərqli, yeni tip bir sualdır. Yazıb ki, qonşu xəttlər arasındakı məsafə 1 saniyədir. Elastik toqquşma nəticəsində hər bir kürəcik neçənci saniyədə ikinci dəfə 3-cü xəttin üzərində olacaqlar. Əla, ikinci dəfə 3-cü xəttin üstündə. Baxın, bu olsun bizdə A kürəciyi. A kürəciyin mərkəzi buradadır.
1 saniye sonra hara düşəcək? Bura düşəcək. Çünki xəttlər arasındakı məsafə 1 saniyədir. Yuxarıda şərtdə qeyd olunub bu hissədə. Deməli, 0-cı saniyədə buradadır mərkəz nöqtəsi. 1-ci saniyədə buradadır, 2-ci saniyədə buradadır. 2 saniyə sonra gəlib baxın, elastik kürəcim. Həmin kürə dəyir bura və burada divara dəyir sanki və yuxarı qalxır. Elastik toqquşma baş verir. Növbəti 1 saniyə sonra kürəcik yenidən qalxır gəlir bura. Yəni 3-cü saniyədə burada olur. Sonra 1 saniyədə yuxarı qalxanda 4-cü saniyədə olur burada. Yenə yuxarıda bura dəyir, düşür aşağı. 1 saniyə sonra bura düşür. Növbəti 1 saniyə sonra bura düşür. Yenidən elastik toqquşma baş verib yuxarı qalxır. 7-ci saniyədə burada, 8-ci saniyədə burada olur. Yenidən bu qayda davam edəcək. Mən baxıram ki, mənim ardıcıllığım necə oldu? 3-cü xəttin üstünü tapmalıyım. 3-cü xəttin üstündə 0, 4, 8 görürsünüz. 4, 4 arta gedib. Deməli, bir kənardan yazıram. Davamını gətirməyə ehtiyac yoxdur. A kürəciyində vəziyyət necə oldu? 0, 4, 8, 0, 4, 8-dirsə, baxın 4, 4 artmalıdır. 4 artdı, 4 artdı, indi 4 artsa olar 12, 4 artsa olar 16, bu qayda davam edir. Keçirəm B kürəciyinə. İndi B kürəciyinin mərkəzi buradadır, 0-cı saniyədə buradadır. 1 saniyə sonra B kürəciyi düşəcək bura, bu olsun bizdən B kürəciyimiz. Sonra burada elastik toqquşma baş verib yuxarı qalxacaq. 2-ci saniyədə yenə əvvəlki yerinə gələcək. Axı burada divar yoxdur, yuxarıya qədər qalxmalıdır. 3-cü saniyədə burada, 4-də burada, 5-ci saniyədə mərkəzi burada olacaq. Yenə elastik toqquşma baş verib düşəcək aşağı. 6-cı saniyədə yenə bir addım aşağıda, 7-də bir addım aşağıda, 8-də gələcək bir addım aşağı bura, 9-da gələcək bura. Yenə elastik toqquşma baş verib nə olacaq? Yuxarı qalxacaq. 10-cu saniyədə burada, 11-ci saniyədə burada, 12-ci saniyədə burada, 13-cü saniyədə burada. Yenə yuxarıdan aşağı gələcək. 14, 15, 16 və 17-ci saniyədə olacaq burada. İndi diqqətlə baxsaq. 3-cü xəttin üstə bunlardır, elə deyil. 3-cü xətt buradadır. Deməli, B kürəci 3-cü xəttin üstə hansı saniyələrdə oldu? 4, 6, 12, 14 necə artıb? 2 artdı, 6 artdı. 2 artdı, yenə 6 vahid artacaq, olacaq 20. Gah 2 artır, gah 6 artır. Gah 2 artır, gah 6 artır. Hər dəfə ardıcıllıq bu şəkildə davam edir. Yəni, mənim özümün bunları saymağıma ehtiyacım yoxdur. Növbəti, bu olsun S kürəci. 0-cı anda buradadır mərkəzi. 1 saniyə sonra mərkəz düşür bura. 2-ci saniyədə burada, 3-cü saniyədə burada, 4 buradadır. 5-ci saniyədə buradadır. Baxın. Mərkəzi buradadır. Elastik toqquşma baş verəcək burada, qalxacaq yuxarı. 1 saniyə sonra qalxacaq bura. 1 saniyə sonra qalxacaq bura. Yenə bu qayda davam edəcək. 9, 10-cu saniyədə yenə əvvəlki vəziyyətinə gələcək. Baxın, bura toqquşacaq burada və düşəcək aşağı. 11-ci saniyə, 12, 13, 14, 15-ci saniyədə yenə elastik toqquşma baş verəcək burada. 16, 17, 18, 19, 20. Yenə aşağı düşəcək. 21, 22. Kifayətdir. Hətta 5 dənə ədəd yazdıq. Çox yazdıq. 3-cü xəttin üstə hansı saniyələrdə oldu? C kürəci 3-cü xəttin üstə 2-ci saniyədə, 8-ci saniyədə, 12-ci saniyədə, 18-ci saniyədə və 22-ci saniyədə oldu, elə deyil. İndi məndən nə soruşur? Mənə deyir ki, ikinci dəfə üçü də 3-cü xəttin üstə olsun. İkinci dəfə 3-cü xəttin üstə nə vaxt olacaqlar? Hamısı eyni anda. Baxın, məsələn, 4-cü saniyədə A ilə B burada olublar, amma S olmayıb. Deməli, 4-cü saniyə deyil. 8-ci saniyədə A ilə S olub, amma B olmayıb. Deməli, B deyil. 12-ci saniyədə A kürəciyi də, B kürəciyi də, S kürəciyi də eyni anda hərəkətə başlayıblar. Hər üçü 12-ci saniyədə olub 3-cü xəttin üstündə. Amma mən ikinci dəfə nə vaxt olublar? 10 tapmalıyım. İndi bu ardıcıqları davam etdirəcəm. Burada yeri yoxdur. Biraz aşağıdan yenidən yazıram. Baxın, A kürəciyində qaydalar bu şəkildə idi. 0 idi. 4, 8, 12, 16, 4, 4 artırdı, elə deyil. 0, 4, 8, 12, 16, 20, 24, 28. Bu qayda davam edir. Bəs B kürəciyi necə idi? 4, 6, 12, sonra 14, 20. Baxın, 2 artdı, 6 artdı. 2 artdı, 6 artdı, 2 artacaq 22, 6 artacaq 28. S kürəciyi əvvəlcə 2-dir, 8-dir, 12-dir, 18-dir, 22-dir. Necə artıb? 6 artıb, 4 artıb. 6 artıb, 4 artıb. İndi nə qədər artacaq? 6 artacaq, olacaq 28. Baxın, 1 12-ci saniyədə üçü də eyni yerdə oldu. Bir də 28-ci saniyədə üçü də eyni yerdə oldu. 28, 28, 28. Elə mənə də məhz bu lazımdır. İkinci dəfə nə vaxt? 3-cü xəttin üstə oldular. 28-ci saniyədə. Deməli, cavabımız olur. Y variantı 28. 41-ci sual.
Əgər bu 40-cı sual müəyyən qədər problem yaradırsa, oxşar sualların izahları var. Bununla bağlı da mütləq qeyd edirsiniz. Həmin suallarla bağlı əlavə bütöv bir izahım var. O izahı da göndərmiş olacağım. Çox üzərində qalmayacağım, çünki daha öncə qəbulda olmayıb bu sual. 41 analogiyadır. Xəstəlik ölümə səbəb olur. Kədər emosiyaya səbəb olmur əslində. Yəni kədər özü nəsə kədərə səbəb ola bilər. Yol marşruta səbəb olmur, mənasızdır. Muzey bələdçiyə səbəb olmur, mənasızdır. Baxın, xəstəlik ölüm yaradır. Uşaq məktəb yaratmır. Amma sevinc insanda nə yaradır? Təbəssüm yaradır. Cavabımız olur B. Xəstəlik insanda ölümə səbəb olur, sevinc insanda təbəssümə səbəb olur. 41-də cavab B-dir. 42-ci sual yenə daha öncə imtahanlarda olmamış bir sual tipidir. Yəni magistr imtahanlarında. Amma yenə də dimin sual olduğu üçün həllini bilmək vacibdir. Yazıb ki, nömrələnmiş 12 çubuğun hər biri 2 çubuqlu bağlar vasitəsilə birləşərək fərqli sayda 3 və daha çox çubuqlardan ibarət bir neçə qapalı dəstə əmələ gətirir. Çubuqların bir-biri ilə əlaqəsi şəkildə kimidirsə, ən az sayda çubuğa malik olan dəstədəki ən böyük rəqəmlə ifadə olunmuş çubuq hansıdır, onu tapmalıyıq. Baxın, biraz fərqli formalı bir sualdır. Deməli, 12 dənə çubuq bir-birinə bağlar vasitəsilə bağlanıb. Bağlar da baxın bunlardır. Gördünüz, nöqtələrdir. Birinci qırmızı rəngdən göstərəcəm. Mənim birinci çubuğum. Buradan bağ başlayıb gəlib 3-ə. Birdən 12'ye də gələ bilərdiniz. Bir problem yoxdur. Onsuz da sonunda bağ bağlanacaq deyə, dəstən bağlanacaq deyə. Onsuz onlar da əhatə olunacaq. İndi mən dəstənin tamamında tam aydın başa düşəcəksiniz. Deməli, mən birinci çubuqdan başladım. Gəldim 3'ə. Və baxıram ki, burada baxın aşağıda. 3'dən bir bağ başlayır, gəlir hara? 7'yə. Sonra 7'dən burada bir bağ başlayır, gəlir hara? 12'yə. Sonra 12'dən baxın, burada bir bağ başlayır, gəlir hara? 1'ə. Gördünüz? Başladığımız yerdə bitirdik. Artıq 1-i ikinci dəfə yazmağa ehtiyac yoxdur. Bu mənim birinci dəstəmdir. İndi baxıram ikinci dəstəyə. Artıq mən 1-dən başlamışam deyə 1-dən başlamayacağım. İndi 2 yoxdur burada bu çubuqlar arasında, 2-dən başlayıram. İkinci dəstəm budur. İkinci çubuqdan başlayıram. İkinci çubuqdan bağım gəlir 10-cu çubuğa. 10-cu çubuqdan bir bağ başlayır aşağıda, gəlir hara? 8-ci çubuğa. 8-ci çubuqdan bir bağ başlayır, gəlir hara? 5-ci çubuğa. 5-ci çubuqdan bir bağ başlayır, gəlir hara? 11-ci çubuğa. 11'dən bir bağ başlayır, o da hara gəlir? Yenidən gəlir 2-ci çubuğa. Baxın, 2-dən başladım, 2-də bitirdim. Dəstəm tamamlandı. 2-ni ikinci dəfə yazmağa ehtiyac yoxdur. Heç bir halda yazmırıq. Keçirik 3-cü dəstəyə. İndi baxın. Mən 1-i, 2-ni, 3-ü istifadə etmişəm, amma 4-ü istifadə etməmişəm bu dəstələrdə. Deməli, indi 4-dən başlayacağım. 3-dən başlamıram, çünki 3-ü artıq istifadə etmişəm. 4-dən bağım başlayır. İstəsəniz buradan başlayın, fərqi yoxdur. Hansından başlasanız yeni yerə gələcəksiniz onsuz da. 4-dən başladım, gəldim 6-ya. Baxın, 6-da burada bir bağ başlayır, gəlir neçəyə? 9-a. 9-dan bir bağ başlayır burada, qayıdıb gəlir hara? 4-ə. Baxın, dəstə tamamlandı. 4-ü ikinci dəfə yazmağa ehtiyac yoxdur. Mənə yazıb ki, sualda. İndi bu dəstələri yaratdım. Sonra deyir, çubuqların bir-biri əlaqəsi şəkildə kimidirsə, yəni bu vəziyyətdədirsə. Ən az sayda çubuğa malik olan dəstə. Ən az sayda çubuq hansı dəstədədir? 3-cü dəstədədir. Cəmi 3 dənə çubuğum var. Həmin dəstədəki ən böyük rəqəmlə ifadə olunmuş çubuq hansıdır? 9-dur. Ən böyüyü 9-dur həmin dəstədəki. Deməli, cavabımız nə olacaq? D variantı olmuş olacaq. Növbəti 43-cü suala baxırıq. Daha öncə istifadə olunan bir sualdır deyə ümid edirəm yazmısınız bunu. Yazılıb ki, Rasim bazara satmaq üçün 6 ədəd meyvə olan səbət apardı. Səbətlərin içində müxtəlif sayda 58-46 nəsə bu sayda meyvə var. Bəzi səbətlərdəki meyvələr alma, digərlərindəki isə armud meyvələridir. Səbətlərdən biri satıldıqdan sonra almaların sayı armudların sayından 2 dəfə çox oldu. Hansı səbət satıldı? Gəlin birinci baxaq görək cəmi nə qədər meyvəmiz var. Hamısı bir yerdə. 58-46 bu bizə neçəni verəcək? 104'ü verəcək, elə deyil. 104, 128, 132, 156, 168, 178. Bütövlükdə 178 ədəd meyvəmiz var. Hər hansı birini satdıqdan sonra armudların sayından 2 dəfə çox olur almaların sayı. Almaların sayı A olsun, armudların sayı B olsun. Hər hansı biri satıldıqdan sonra almaların sayı armudlardan 2 dəfə çoxdursa, yəni armudların sayını 2'yə vuranda almaların sayına bərabər olacaq. Deməli, düşünək ki, hər hansı bir səbətimizi satmışıq. Geridə qalan almalar plus armudlar bizə verir nəyi? Geridə qalan meyvələri. Burada mən bilirəm ki, A nəyə bərabərdir? 2B'yə bərabərdir. Gətirib yerinə yazıram. 2B plus B bizə nəyi verir? 3B'ni. Deməli, hər hansı bir səbət satıldıqdan sonra
qalan meyvələrin sayı 3-ə bölünən bir ədəd olmalıdır. Çünki 3b bərabərdir müəyyən bir ədəd yazmışamsa, bu ədəd nə olmalıdır? 3-ə bölünməlidir ki, mən b-nin konkret qiymətini tapa bilim. İndi gəlib bir-bir yoxlayacağam. A variantda yazıb ki, içində 24 ədəd olan meyvə satılıb. 178-dən 24 çıxsaq nə qalacaq? 154 qalacaq, elə deyil. 154 3-ə bölünmür. 3b bərabərdir 154 yazsam, b-nin konkret qiymətini tapa bilmirəm. Deməli, mənim satılan səbətim 24 meyvə olan səbət deyil. Bu getdi. B-də yazıb ki, 58 ədəd. 58 çıxsaq 120 qalır. Bəli, 120 ola bilər hələ ki. 3b 120-yə bərabərdirsə, b bərabər olar 40-a. İndi, b 40-dırsa, armudların sayı, almaların sayı bundan 2 dəfə çox 80 olacaq. O halda tam doğru cavab olar ki, mən 58 meyvə olan bu səbəti satmışamsa, geridə qalanlardan həm ayrıqda bu 40-ı yarada bilim, həm də ayrıqda bu 80-i yarada bilim. Baxın, 28 ilə 12-nin cəmi mənə verər 40-ı, armudların sayı yaratmış olaram. Geridə qalanlardan 46, 24, bu mənə verər 70-i, onu da burada bu verər 80-i. 80 də yarada bilirəm. Deməli, həqiqətən B variantı doğru cavab variantıdır. Baxın, elə ola bilərdi ki, bölünərdi, amma bunları yarada bilməzdim. O halda doğru cavab sayılmırdı. Məsələn, baxın, içində 10 ədəd olan meyvə yanlışdır. Çünki 178-dən 10 çıxsam, qalır 168-i. Bu onsuz da bölünəcək, bəli bölünəcək. İndi baxın, 3b bərabər 168 desəm, buradan b bərabər olacaq 5 dəfə 15, 18-də 6 dəfə 56-ya. Armudların sayı 56 olacaq. 2 misli 112 də nə olacaq? Almaların sayı. Gəlib burada baxıram. 10 dənə olanı satsam, geridə qalanlardan 56 cəmini necə yarada bilərəm? İndi mən burada nə ilə nəyə toplayım ki? Baxın, 10 dənə olanı satmışam. 56-nı versin. Heç birinci mənə 56-nı verməyəcək. 2 iş toplasam, 3 toplasam fərqi yoxdur. Mən 56 cəmini yarada bilməyəcəm. 56 cəmini yarada bilməyəcəyim üçün, deməli, bu satılan səbət deyil. Sonda aldığım cavabı yuxarıda yarada bilməliydim. Əgər 58 olan səbəti satsaydım, 28-dən 12 mənə 40-ı, yəni armudların sayını verərdi. 46, 24, 10 da bizə 80-i almaların sayını verərdi. Həqiqətən yarada bilirik. Deməli, doğru cavabımız oldu B. 44. Analogiyadır. Göz haqqında elm nədir sanki? Gözü öyrənən oftalmologiyadır. Rüşeym haqqında elm nə etməliyik? Tapmalıyıq. Yadda saxlayın ki, rüşeymlər haqqında elmə biz embriologiya deyəcəyik. İxtiologiya balıqlar haqqında elmdir. Mikologiya göbələklər haqqında elmdir. Kinologiya itlər haqqında elmdir. Kinolar yox, itlər. Kine yazılsaydı, kinologiya yazılsaydı kinolo olardı. Kinologiya itlər haqqındadır. Mikologiya göbələklərdir. İxtiologiya balıqdır. Daha sonra ornitologiya isə quşlar haqqında elmdir. Embriologiya isə rüşeym haqqında elm olmuş olacaq. Bunları mütləq şəkildə bilmək lazımdır. 45-ci sualımız yenə bir mətn məntiq təhlilidir. Bu sınavımızda mətnlər bir çox olub. Yazıb ki, müsabiqə nəticəsində Gönçə, Osman, Sərdar, Aygün, Murad və Elmirə mükafat aldılar. Onların mükafat alma sırası ilə əlaqədar aşağıdakılar məlumdur. Gönçə Sərdardan əvvəl mükafat almışdır. Deməli, ardıcıllıq var, elə deyil. Mükafatda yaxşı və ya zəif yoxdur. Birinci alan var, ikinci alan var bu qaydada. Gönçə, deməli, Sərdardan öncədir. Sərdar. Əvvəlcə Gönçə alıb, sonra Sərdar alıb. Sonra, Gönçədən sonra Sərdardan əvvəl bir nəfər mükafat almışdır. Deməli, burada bir nəfərim də var. Bu getdi. Biraz aralı yazacağım. Baxın, bu şəkildə yazacaq. Gönçə, bir nəfər, Sərdar. Növbəti. Davamında yazıb ki, Aygündən dərhal sonra bir qadın da mükafat almışdır. Deməli, Aygündən sonra kimsə mükafat alıb. Bir qadın. Baxın, dərhal sonra bir qadın da mükafat alıb. Aygün gəlib, Aygündən sonra mütləq bir qadın gəlməlidir. Buraya yazıram qadın. Sonra davamında yazılıb ki, Osman Elmiradan dərhal sonra mükafat almışdır. Osman Elmiradan dərhal sonra mükafat alıb. Deməli, Elmira mükafat alıb, ardınca Osman mükafat alıb. Neçə nəfərim var idi? 1, 2, 3, 4, 5, 6 nəfər var idi, elə deyil. Mən bilirəm ki, bu Sərdardır. Deməli, burada Aygün ola bilməz. Çünki Aygün olsa, Aygündən sonra qadın gəlməlidir. Bu Aygün deyil. Və bilirəm ki, Osman Elmiradan dərhal sonraydı mı? Bir daha baxaq ona. Bəli, dərhal sonraydı. Deməli, burada nə Elmira olmaz, nə Osman olmaz. Çünki dərhal sonra onlardan nə var? Sərdar var. Heç bir ödəməz.
Bu halda mənim buraya yaza biləcəyim şəxs kimdir? Agün deyil. Sonra Esmira deyil. Elmira deyil. Növbəti. Onsuz da Qönçə ilə Sərdarı yazmışıq. Qönçə Sərdar deyil. Qaldı kim bizdə? Osman Murad. Osman deyil demişdik. Bir dənə qaldı Murad. Deməli Murad oldu burada. Elmiradan dərhal sonra Osman gəlirdisə belə bir ardıcılıq ola bilər. Ola bilsin Elmira burada olsun, Osman burada olsun. Agündən dərhal sonra qız gəlirdi. Agün olar burada məsələn. Arxasınca Qönçə gələrdi. Bu bir ehtimaldır. Digər bir ehtimalımız necə ola bilərdi burada? Gəlin ona baxaq. QMS bu dəqiq idi. Mən Elmira ilə Osmanı buraya yazsam, Agünü buraya yaza bilərdim. Agün olardı burada. Agündən dərhal sonra Elmira gələrdi. Başqa bir ehtimal da belə ola bilərdi. Baxın, Agün burada gələrdi. Elmira Agündən dərhal sonra gələrdi. Elmiradan dərhal sonra Osman gələrdi. 3 dənə bu şəkildə ehtimalımız var. Gəlib suala baxırıq. Deyir ki, verilən məlumatlara görə bu 6 nəfərin mükafat alma ardıcılığını neçə variant ola bilər? Neçə variantda düzə bilərik? 3 variant dəqiq qurmuşuq. Gəlin baxaq görək başqa bir variant ola bilərmi? Diqqətlə baxaq. Bəli, dördüncü biri də var. O da budur. Baxın, QMS bu dəqiq idi. Mən bura A yazaram. Agündən sonra Qönçə gələr. Elmira ilə Osmanı da onun əvvəlini atarım. Baxın, belə bir ardıcılığım yuxarıda yox idi. Deməli, 1, 2, 3, 4. 4 dənə ardıcılığımız olmuş oldu. Bu dördünü sona yazdığımız variant var idi mi? Ola bilməzdi. Çünki Qönçə mütləq Muraddan əvvəl gəlməli idi. Deməli, 4 dənə ehtimalımız var. Bu sualda doğru cavab olur 4. Ümid edirəm 5 dənə olmaz. Nəyəsə gözdən qaçırtmış olmaraq. Ən pis halda yenidən təkrar baxarsınız. 46-cı suala keçirik. Deyir 36 şarı, bu hissəni silin, buradan hesablayasın. Deyir 36 şarı bütün oğlan və qızları ilə payladılar ki, hər oğlan hər qıza nisbətən 2 dənə çox şar aldı. Oğlanlar plus qızlar hamısına birlikdə düşən şar sayı 36-dır. Hər oğlan hər qıza nisbətən 2 dənə çox şar alıb. Əgər baxın, bu oğlanlar olsun, bu qızlar olsun. Bir qızın bir şar alıbsa, bir oğlan ondan 2 dənə çox 3 dənə şar alacaq. İndi mən burada bilmirəm axı qızın birinin aldığı şar sayı neçədir. Ona görə düşünürəm ki, bir qızın aldığı şar sayı neçədir? X-dir. Hər bir oğlan bir qızdan 2 dənə çox şar alırsa, oğlanların aldığı şar sayı X plus 2-dir. Hər hansı bir oğlanın aldığı şar sayı. Qızların sayı 2-dür, oğlanların sayına A deyəcəm. A-dır. Rahat hesablayaq deyə. Burada A yazıram. Oğlun əvəzinə yazıram A. İndi qızların sayı 2-dür. Bir qızın aldığı şar sayı X-dir. Oğlanların sayı A-dır. Bir oğlanın aldığı şar sayı X plus 2-dir. Sonra yazılıb ki, nəticədə oğlanların hamısında olan şarların bütün sayı qızlardakı bütün şarlardan 2 dəfə çox oldu. Oğlanlardakı bütöv şarlar nəyə bərabərdir? A vurulsun X plus 2-yə. Çünki baxın, məsələn 2 dənə oğlan var. Hərəsi 5 dənə şar alsa, ümumi şar sayı nə qədər olacaq? 2 vurulsun 5 olacaq. İndi mən burada 2, 5, 3, 4 bunların heç birini bilmirəm. Birini A bilirəm, birini X plus 2 bilirəm. Deməli onları bir-birinə vuranda A vurulsun X plus 2 mənə oğlanlarda olan bütöv şar sayını verəcək. Bəs qızlarda olan bütöv şar sayı nəyə bərabərdir? 2 vurulsun X-a. Qızların sayı vurulsun hər qıza düşən hədiyyə sayı, şar sayı. Bu da qızlarda olan bütöv şar sayıdır. Deyir ki, nəticədə oğlanların hamısında olan şar sayı qızlardan 2 dəfə çoxdur. Yəni az olan hansıdır? Qızlarda olandır. Qızlarda olan az deyə bunu 2-yə vurub oğlanlara bərabər edəcəm. Və mən bilirəm ki, oğlanlarda olan bütöv şar sayı, yəni A vurulsun X plus 2 plus qızlarda olan bütöv şar sayı cəmi 36 ədəddir. Və buradan görürəm ki, A vurulsun X plus 2 nəyə bərabərdir? 2QX-a. Bunun yerinə gətirib yazıram 2QX plus QX bərabərdir neçəyə? 36-ya. Nə alınır buradan? 3QX bərabər olur 36. QX bərabər olur buradan neçəyə? 12-yə. Deməli, qızlarda olan bütöv şar sayı neçə oldu? 12 oldu. İndi qızlarda olan bütöv şar sayı, bunu da biraz yuxarıdan yazacağım. Heç birini silmək istəmirəm ki, tam görəsiz. Deməli, baxın, A vurulsun X plus 2 bu oğlanlarda olan şar sayıdır plus bu da qızlarda olan şar sayıdır. Cəmi 36-dır. Qızlarda olan 12-dirsə, oğlanlarda olan bu 12 mislidir və 36-dan 12 çıxanda nə qalır? 24 qalır. İndi mən gəlib düşünəcəm ki, burada artıq bundan irəli gedə bilmərəm. Hansına hansı qiyməti verə bilərəm? Baxın. Və onu da bilirəm ki, qızların ümumi sayı oğlanlardan çoxdur. Qızların sayı, yəni qızlar çoxdur. Q çoxdur nədən? A-dan. Q A-dan az ola bilməz. Mütləq çox olmalıdır. Verilmiş şərtə əsasən. İndi gətirib qiymət verməliyim bir yerdə artıq. Çünki bundan irəli gedə bilməyəcəm. İrəli gedə bilmirsə öz-özdən qiymət verməyə çalışın. Bəs qiymət versək nəyə qiymət verək? A-ya mı, Q-ya mı, X-a mı? Təbii ki,
X-a qiymət verəcəyik. 12-ni buradan üstdən yazıram, 24-ü buradan üstdən yazıram ki, altdan qiymət verib hesablayacağıq. Ona görə X-a qiymət verəcəyik ki, ikisi üçün də ortaq vuruqdur. X-a qiymət verəndə digərlərini tapmaq da rahatlaşacaq bizim üçün. Mən əgər X-a 1 versəm, indi 1-i neçəyə vursam 12 alınır, elə 12-yə. Deməli ki, qızların sayı olar 12. X-in sayı 1 olsa, 1 plus 2 3-dürsə, 3-ü neçəyə vursam 24 alaram, 8-ə. Oğlanların sayı olar 8. Həqiqətən qızlar 12 oldu, oğlanlar 8 oldu. Qızlar oğlanlardan çoxdur. Ödədi, heç bir problem yoxdur. Deyir, oğlanların sayını müəyyən edin. Oğlanların sayını mən neçə aldım? Silirəm artıq bu tərəfi, bura bizə lazım deyil. Oğlanların sayını aldım 8. Cavabımız olur 8. Bəs niyə elə birdən başqa ədədi yoxlamıram? Gəlin yoxlayaq. Əgər mən bura 2 demiş olsam, bu halda necə olacaq? 2-nin sayı gərək 6 olsun ki, 6 vurulsun ki, 12-ni versin. X 2 olsa 2 plus 2 4. Gərək 6 olsun ki, 6-nı vurum 4-ə 24 alım. Bu zaman görürsünüz 6 6-ya bərabərdir. Amma burada mən qızların sayının oğlanlardan çox olduğunu bilirdim. Deməli, birdən başqa burada heç bir qiymət ödəməyəcək. X da 1 olduqda A-nın sayı neçə olurdu, oğlanların sayı? 8 olmuş olurdu. 48-ci sualın doğru cavabını tapdıq. Keçdik 47-ci suala. Yazıb ki, Firəngizin 3 köynəyi, 6 ətəyi və 3 cüt tüflisi var. Hər kombinasiya köynək, ətək və bir cüt tüflidən ibarətdirsə, o geyimi neçə fərqli kombinasiyada düzəldə bilər. Deməli, köynək seçimi, daha sonra ətək seçimi və tüfli seçimi. Seçmə metodu ilə yazacağıq. Birinci yerə mən köynəkləri yazacağım. İkinci yerə ətəkləri yazacağım. Üçüncü yerə tüfliləri yazacağım. İndi baxın. Köynək üçün neçə seçim haqqım var? 3 seçim haqqım var. A köynəyi, B köynəyi, C köynəyi. Üçünü də seçə bilərəm deyə 3 seçim haqqım var. Yazıram 3-ü. Ətək üçün 6 seçim haqqım var. A, B, C, D, E, F bu qaydada gedir. 6 seçim haqqım var da yazıram 6-nı. Tüfli üçün isə 3 seçim haqqım var. Deməli 3 dənə seçim haqqım var deyə buraya yazıram 3-ü. Bu 3-ün hasili mənə ümumi neçə kombinasiya var onu vermiş olacaq. 3 dəfə 6 18, 18 3-ə vuranda 54 alınır. Deməli Firəngizin ümumilikdə 54 dənə nəyi var? Seçim haqqı var. 48-ci sual. Baxın, qəbul suallarıdır bunlar. Onu da deyim ki, sonuncu sual, izah etdiyim suallar. Sual əvəzində hansı ədəd yazılmalıdır? K sıfırdan, hamısı hərflər sıfırdan və bir-birindən fərqlidirlər. Fərqli rəqəmlərə uyğun gəlir. Deməli, K-nın üstə K gəlmişəm, N alınıb, B-nin üstə N gəlmişəm, 2 alınıb, B-nin üstə 2 gəlmişəm, 8 alınıb. Burada nələr ola bilər? Düşünərəm ki, N-lər 1-dir. M 1 olsa, birbaşa bu 2 olur. M 6 olsa ödəməz. Nəyə görə? O halda K-lar nə olacaq ki, cəmi mənə 1-i versin? Nə olsa burada yadda qalacaq. Deməli, yadda qalma var deyə burada biraz mürəkkəb yanaşacağıq. M-i 6 götürməyəcəyik. Yadda qalan bir həddim var deyə bunu 5 götürəcəm. Böyük ehtimal 5-dir. 5 plus 2 7-ni verir bizə. Bir də əvvəldən yadda qalır 8 olur. İndi burada 12 alınıb. 12 alınıbsa bunlar desəm ki 6 6'da 6 plus 6 12 2 yazaq. Bir yadda 5 plus 2 7 bir yadda 8 ödəyər həqiqətən. İndi N 6'dırsa kalar neçə olar? 3 olar. 3 plus 3 də bizə 6 verir. Həqiqətən ödədi. Heç bir problem yoxdur. M 5'dir. N 6'dır. K da 3'dür. Nə alınır? Baxın, birinci vurma əməliyyatı. 2 dəfə 6 12. 5 plus 12 plus 3. Bizə neçəni verəcək? 17 3 də burada 20'ni vermiş olacaq. Cavabımız olacaq 20. Açıq sual deyə bu şəkildə qeyd etmiş olacağıq. Növbəti 49-cu sualımız yenə Ptoşikidir. ABCD ardıcılığını tapmağa çalışmalıyıq. Dedik ki, birinci hər zaman bir dənə nə tapacağıq? Zəncir tapmağa çalışacağıq. 1, 2, 3, 4, 5. 5 dənə ədədim varsa, 1-dən 5'ə qədər rəqəmlər istifadə edəcəm. Sətir və sütun üzrə təkrarlanmalarımız olmamalıdır. Bunu bilməliyik artıq yəqin ki. Və böyükdür, kiçikdir işarəsinə diqqət yetirməliyik. Gəlin birinci bir zəncir axtaraq. Amma baxırıq ki, çox mürəkkəbdir. Burada bir zəncir görmək həqiqətən çətindir. Zəncir görməkdə çətinlik çəkdiyimiz halda biz nə etmiş olacağıq? Təbii ki, ən kiçik rəqəmi yerləşdirməyə çalışacağıq. Sətir. Gəlin birinci sətirdə ən kiçik görək rəqəmi hara yaza bilərik? Ən kiçik rəqəmimiz 1'dir. 1-dən 5'ə qədər rəqəmlərdir. Mən bura 1 yaza bilmərəm. 1 nədənsə böyük deyil. Bura 1 yaza bilmərəm. 1 nədənsə böyük deyil. Bura yaza bilərəm, saxlayıram. Bura yaza bilmərəm, 1 nədənsə böyük deyil. Bura yaza bilmərəm, 1 nədənsə böyük deyil. Baxın, bitdi. A-nın qiyməti nədir? 1'dir. Ən kiçik qiyməti yerləşdirəndən sonra davamında zəncir düşünə bilərəm. Məsələn, 1-dən böyük 2, 2-dən böyük 3 olmaz təbii ki. Çünki gərək burada 1 yazım mən o zaman. 2 1-dən böyük olsun. O zaman 1'lər təkrarlanmış olacaq. Burada zəncir yoxdur. Alınmadı. 1'dən böyük 2. Gərək burada 1 yazım, ödəməyəcək. Yaxşı, aşağı yazsaq. 1'dən böyük 2. 2'dən böyük 3.
3-dən böyük 4, 5 deyə bilmirəm. Deməli bu da deyil. Baxın, burada bir zəncir tapmadıq, saxlayırıq. Keçirik ikinci sətrə. Mən bura 1 yaza bilmərəm. 1 nədənsə böyük deyil. Bura yaza bilmərəm. Nədənsə böyük deyil. Bura yaza bilmərəm. Həm sütunda var, həm nədənsə böyük deyil. Bura yaza bilmərəm. 1 yazdım bura. Çünki B də digər xanalardan böyükdür. Orada yaza bilməyəcəkdim. İndi baxın. Davamında yenə zəncir axtaracağım. Sağa getsəm, bu 2 yazsam, gələk burada 1 yazam ki, 2 də 1-dən böyüksün. Sətircə təkrarlanma var. Bunu deyə bilmərəm. Deməli, burada yenə mən zəncir tapa bilmədim. Keçirəm başqa bir yerə 1 yazmağa. 1 yaza bilmərəm. Böyük deyil. 1 yaza bilərəm, saxlayıram. Sonra 1 yaza bilmərəm. 1 yaza bilmərəm, 1 yaza bilmərəm. Deməli 1 oldu burada. İndi gəlin burada bir zəncir axtaraq. Sonra növbəti sətrə. Bura 1 yaza bilmərəm. 1-dən isə böyük deyil. Artıq bunu hər dəfə təkrarlamayacağam. İndi göstərəcəm ki, hara yaza bilmərik. Bunlara 1 yaza bilmərik. Baxın, sütunda da 1 var. 1 yazdıq bura. İndi burada bir zəncir axtarmağa çalışmış olsaq, zəncir görə bilərikmi? Təəssüf ki, hələ ki, burada da bir zəncir görünmür. Sonuncu sətrə, bura 1 yaza bilərəm, saxlayıram. Yaza bilmərəm, sütunda da var. Yaza bilmərəm, hamısında sütunda var. 1 yazdım bura. İndi gəlin görək, burada bir zəncir varmı? Burada da bir zəncir yoxdur əslində. Bu halda nə edirik? Davamında digər böyük rəqəmi yerləşdirməyə çalışırıq. Baxın, ən çətin, ən təhlükəli olan fotoşiklərdən. Çünki burada demək ki, zəncir yoxdur, zəncir çıxmır. Bəlkə ən sonunda gözümüzə çarpacaq, amma çıxmırsa məcbur üstə də dirəşməyəcəyik heç bir halda. Mütləq şəkildə nə etməyə çalışacağıq? Digərlərini tapmağa çalışmış olacaq. Amma deyəsən burada bir dənəsi var, diqqətlə baxaq. Baxın, 1-dən böyük 2, 2-dən böyük 3, 3-dən böyük 4, 4-dən böyük 5. Allah, əslində zəncir var imiş. 1-dən böyük baxın 2-dir, 2-dən böyük 3-dür, 3-dən böyük 4-dür, 4-dən böyük 5-dir. Yaxşı, zəncir olmasa nə edərdim? İndi ən böyük rəqəmi 5-i yerləşdirməyə çalışardım. Baxın, bura 5 olmaz. 5 nənəsə kiçik deyil. Bura olmaz. Bura olmaz. 5 avtomatik düşərdi bura. Sonra da bunu yerləşdirməyə çalışardıq. Elə yazdıqda bir yerdə gəlib çıxacaq. Amma artıq ehtiyac yoxdur. 1, 2, 5 yazmışam. 3-dən 4 qalıb. Bura məcburən 4 yazmalıyam. Bura 3 yazmalıyam ki, 4 3-dən böyük olmuş olsun. 1, 2, 3 yazmışam. 4-dən 5 qalıb. Məcburən bura 5 yazmalıyam. Bura 4 yazmalıyam ki, 5 4-dən böyük olsun. A, B, C, D və Y-nin ardıcılığını istəyir. Mən A-nı 1 tapmışam. B-ni 5 tapmışam. Y-ni 3 tapmışam. C və D qalıb. D buradadır. C hardadır? C də buradadır. İndi gəlin sütun boyunca baxaq. 1, 3, 4 var. 2 ilə 5 çatışmır. Məlum bura 5 yazacağım. Bura 2 yazacağım ki, 5-dən böyük olmuş olsun. D oldu 2. Bir dənə qaldı C. 5, 1 var. 2, 3, 4 çatışmır. Elə deyil. İndi 2, 3, 4'ü biz burada necə yaza bilərik? Bura 4 yaza bilmərəm. Sütunda 4 var. Bura 4 yaza bilərəmmi? 4 yaza bilərəm. Hələ ki saxlayıram. Digərinə də 4 yaza bilərəmmi? Bura 4 yazsam. Aha, baxın, bura 4 yaza bilmərəm. 4 yazsam 4-dən böyük bura 5 yazam. Elə deyil. Axı 5 var sətirdə. Deməli, bura 4 olmaz. Bura 4 olmaz. Sütunda 4 var. Avtomatik 4 düşür C-nin yerinə. O zaman 1, 4, 7, 2, 3 qaldı. Bura 3 yazaram. Bura 2 yazaram ki, 3 2-dən böyük olsun. Həqiqətən ödəsi şərtim. C-nin qiyməti oldu 4. Deməli, doğru cavabımız nə oldu? 15423 olmuş oldu. Ən çətinlərdən biridir. Çünki burada həqiqətən bizim zəncirimizi görmək kifayət qədər çətin idi. Və sonuncu sualımız yenə bir mətnin məntiqi təhlilidir. İndi bunu yazmış olacağıq. Deməli, yazılıb ki, A, B, C, D, E, F, G, H binanın bu mərtəbələrində olan 8 mənzilin sahibləridir. Hərəsi bir mənzilin sahibləridir. Deməli, 4, 5-ci mərtəbədən başlayaraq olan mənzillərin sahibləridir. Gəlin qeyd edək. 4-cü, 5-ci, 6-cı, 7-ci, 8-ci, 9-cu, 10-cu və 11-ci. Hərəsi bir mənzilin sahibidir. Mənzillər 1, 2 və 3 otaqlıdır. 1 otaqlılar, 2 otaqlılar, 3 otaqlılar var. H 4-cü mərtəbədəki 1 otaqlı mənzilin sahibidir. H 4-cü mərtəbədədir. Bu 1 otaqlıdır. Qeyd etdik yanına. Sonra yazıb ki, 10-cu mərtəbədəki mənzil və A-nın 6-cı mərtəbədəki mənzil 3 otaqlıdır. Deməli, bu 3 otaqlıdır və A-nın 6-cı mərtəbədəki mənzili də 3 otaqlıdır. A-nı da yazaq bura. Daha sonra 7-ci mərtəbədəki mənzil və B-nin 11-ci mərtəbədəki mənzili 1 otaqlıdır. B-nin 11-ci mərtəbədəki mənzili bir də ki, hansı demişdi? 7-ci mərtəbədəki 1 otaqlıdır. Bunları qeyd etdik. Sonra davamında yazıb ki, 2 otaqlı 3 mənzildən biri F-in 5-ci mərtəbədəki mənzilidir. F-in 5-ci mərtəbədəki mənzili 2 otaqlıdır. 2 otaqlı 3 dənə mənzilim var. Biri budur. Gerindən qaldı. Digərləri də məcburən bunlar olmalıdır. Çünki başqa boş yerim qalmayıb. Bunları da yazdıq. Davamında yazıb ki, G-nin mənzili 3 otaqlıdır. 3 otaqlı bir dənə bura qalıb boş. G-ni yazdıq bura.
Sonra mətn əsasən aşağıdakı mülahizələrin doğruluğuna dair uyğunluğu müəyyən edin. 1. Gəlin aşağıları oxuyaq əvvəlcə. A. C 10-cu mərtəbədəki mənzilin sahibidir. Tamamilə doğrudur, ona yazmışam. Mütləq doğru yazıram 1-i. Sonra B-də yazıb ki, D-nin mənzili 2 otaqlıdır. D-nin mənzilini qeyd etməmişəm, amma 1 də ola bilər. Baxın, 1-də də ola bilər, 2-də də ola bilər. Bunu qeyd etməmişəm. Ola da bilər, olmaya da bilər. Baxın, doğru və ya səhv olması müəyyən etmək mümkün deyil. B-ni yazdım 3-ə. 9-cu mərtəbədəki mənzil 2 otaqlıdır. Tamamilə doğrudur. Baxın, 9-dakı mənzil 2 otaqlıdır. Deməli, C-ni yazdıq 1-ə, mütləq doğru hissəsinə. D-də yazıb ki, C-nin mənzili 3 otaqlıdır. C-ni qeyd etməmişəm. Amma 3 otaqlı ola bilməz. C-ni bunlardan hər hansı birinə qeyd edəcəm. Elə deyil, ya 2 olacaq, ya 1 olacaq. 3 otaqlı olmayacaq. Deməli, D variantı mütləq nədir? Yanlışdır. Y-də yazıb ki, D-nin mənzili 8-ci mərtəbədədir. Bilmirəm D-nin mənzili hardadır. Mənim 3 dənə mərtəbəm qalıb. 7, 8, 9, 3-ü də ola bilər. Bunu da tapmaq mütləq doğru deyil. Yəni, mütləq tapa bilmərəm. Bu halda yazıram hara? Y-ni yazıram doğru və ya səhv olmasını müəyyən etmək mümkün olmayan hissəyə. Deməli 1AC, 2D, 3də B və Y olmuş oldu. Bununla da 18-ci, yəni sonuncu sınağımızın sualların izahının yekununa gəlmiş olduq. Həqiqətən çətin burada suallarımız var idi. Əsas odur ki, imtahanda bu qədər ağır olmayacaq. Sadəcə bu sualların həllini bilmək lazımdır ki, oxşarları imtahana düşən də yaza bilək. Növbəti izah videolarında görüşənə qədər hələlik.